Bilmirəm, Barmek gedəndən sonra başqa rayonlarda necədir, yəqin deputatlar çıxış edəcəklər. Milyonlarla insanların üstünə borc paylanılıb. Mənim özümün 787 manat borc paylanılıb. Mən 11 ildir Bakıdayım. 20 il bundan qabaq ölmüş adamın 900 borcu var. Mən çağırıram, başın yanına bu insanları çağırıram. Sırağın hesabatı dedimişəm, prezident aparatının nümayəndisi orada idi. Bu kimin pullardır? Ya bunlar bunları paylayıblar, yiyintilikdən qalan qalıqdır. Cənab prezidentin humanistliyini gözləyib, amnistiya gözləyirlər. Bu pulun amnistiyasını gözləyirlər. Mən bundan başa bilmirəm. Ona görə mən xahiş edirəm, Azərişir yaradılıb. Baba müəllim orada rəhbərlik edir. Mən hesabatda da bunu demişəm. Əli müəllim prezidentin köməkçisinin iclasında da Qubada bu məsələni qaldırmışam. Bilirsiniz, xalqı ayağa qaldırmaq lazım deyil. Sonra deyirlər ki, Qubada ayın 15-də kütlələr küçəyə çıxır. Bəli, çıxmışdı 5-10 adam, 100 adam. Mən oradaydım. Heç birimiz də gizlənməmişdik. Başçı da oradaydı. Bilə-bilə şeylərdən xalq narazı doktor müəllim. Xalq bu narazılıqları prezidentin şəkli ilə küçələrə çıxıb narazılıq edirlər. Demək, xalq prezidentdən razıdır. Görünür, bugün ən çox işləyən prezidentdir. Ən böyük reformator prezidentdir. Bütün nazirlərin də işini, bizim də az qala işimizi cənab prezident görür. Nə vaxta qədər belə olacaq? Belə bir vəziyyətdə digər ölkələrdə var. Baxın Rusiyaya. Hökumətin rəhbərləri hər gün televiziyaya çıxır. Hər kəs gələn il 6 ayda görəcək işlərdən Rus xalqına məlumatlar verirlər. Amma hələlik biz, Allah saxlamış hökumət üzvlərimizin heç birisini televiziyada görmürük. Bunların əvəzində müğəllillərin didişməsi Azərbaycan xırıqlarının təbliğidir. Xalq yorulub. Bugün bundan istifadə, bu boşluqdan istifadə edən mediada gah manatı 50 manata düşürtür, gah 215 manata, gah Qarabağı 3 günə alır, gah ümumiyyətlə heç almır. Ona görə bu boşluğu doldurmaq lazımdır. Mən bir tövlükdə hesabata səs verəcəyəm və cənab başnazirə, hökumətə 16-cı ildə bu çətinliklərin öhdəsindən gəlməyi Allahdan arzu edirəm. Allah xalqımıza peşmançılıq verməsin. Qarşıdan gələn Novruz bayramı ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Deyirlər, bizdə bir məsəl var, deyir ki, ölü üstündə ağlayanlar. Amma gəl biz bundan əl çəkək. Ölməmiş, o ölünü ölməyə qoymayaq. Sabah sel basanda çay suları bulub kəndlərə aparandan sonra milyardlarla pul qazanacaq. Amma Qonaqkənd Şamaxı yolu tikilirsə, həmin tikintinin içərisində bu bənd vurma işləri başlanılmalıdır. Rayon rəhbərliyi bu barədə çox müraciət edib.